Həm söhbətimiz isə Dövlət Turizm Agentliyinin mətbuat katibi Gülnar Mustafayevadır. Gülnar xanım, xoş gəldiniz. Xoş gəldiniz. Necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Sağ olun. Məzuniyyətə çıxmışsınız? Yəni, özünüz istirahat eləyə bilmişsiniz? Hələ ki, yox. Fürsət olacaq yay aylarında? Bəli, bəli. Hə, o zaman işıq qarşıdadır hələ ki. Gülnar xanım, gəlin cari turizm mövsümü haqqında bir qısaca danışaq. Ümumilikdə nələri demək olar? Demək olar ki, ən belə qaynar çağlarını yaşayırıq. Nə kimi bizim üstünlüklərimiz bu il, nə kimi eyni zamanda əskikliklərimiz oldu? Söhbət hal-hazırda yay mövsümündən gedirsə, bəli, bir çox ölkələr kimi Azərbaycanda yay mövsümü turizmin əsas mövsümü hesab olunur, günəşli ölkə olaraq. Yəni, insanların çox səssiz istirahətini, məzuniyyət vaxtını yaya salmağa çalışırlar ki, bu da turizm sənayesində bir aktivlik, canlanma yaradır. Əlbəttə, biz çalışırıq ki, bu mövsümlük anlayışı aradan qalxsın. Ölkəmizin qış turizm potensialı da kifayət qədər çoxdur. Biz çalışırıq ki, ölkəmizə il boyu daha çox turist gəlsin. Və düşünürəm ki, buna nail oluruq. Çünki bilirsiniz ki, ölkəmizdə artıq 3 qış turizm mərkəzi fəaliyyətdədir. Qış mövsümündə də turistik canlanma var. Ümumilikdə isə pandemiyadan sonra turizm sənayesinin bərpası sürətlə davam edir. Bildiyimiz qədərilə, cari ilin 6 ay ərzində Azərbaycana 920 minə dək turist gəlib. Bunlar əsasən hansı ölkələrin payına düşür? Ümumiyyətlə, bu ölkələr arasında bizim üçün varmı yeni ölkələr, yeni istiqamətlər? Aha, mən sizə daha yenilənmiş bir statistikan deyim. Bu aşağıda artıq. Mən sizə 7 aylıq statistikan deyim. Yaxşı, əla. Bu yanvar-iyul aylarını götürsək, biz 1 milyon 144 mindən çox xarici ziyarətçi gəlib. Bu, ötən ilə müqayisədə 37% artım deməkdir. Amma pandemiyadan əvvəlki rəqəmlərlə müqayisə etdikdə hələ bu 64% bərpa deməkdir. Yəni, tam 100%-lik bərpanı hələ əldə edə bilməmişik. Amma Ümumdünya Turizm Təşkilatının statistikalarına da baxsaq, biz görərik ki, dünya üzrə çox az ölkə pandemiyadan sonraki rəqəmlərini tam olaraq bərpa edib. Yəni, turizm sənayesinin dünya üzrə bərpası hələ davam edir. Aydındır. Məsələn, varmı bizim üçün yeni ölkələr ki, o ilk dəfədir o məhz ölkələrdən Azərbaycana turistlər ayaq açmağa başlayıb? Əslində, bəli, bu ildən biz Hindistan və Pakistan bazarında çox böyük aktivlik müşahidə edirik. Yəni, son 7 ayın göstəricilərinə də baxsaq, görərik ki, ilk üçlükdə Rusiya, Türkiyə, İrandırsa, 4-cü yerdə artıq Hindistandır, daha sonra Gürcüstan, Səudiyyə Ərəbistanı, Pakistan, Birləşmiş Ərəb Əmirliyi, Qazaxıstan, Özbəkistan, İsrail kimi ölkələrdir. Yəni, Hindistan, Pakistan bazarı, həmişə biz yaxın şərq ölkələrindən gələn turistlərin daha çox aktivliyini görürdük. Daha çox müşahidə edirik şəhərimizdə, amma artıq Hindistan və Pakistan bazarından da kifayət qədər çox gələn var. Gülnar xanım, daxili turistlərlə bağlı vəziyyət necədir? Varmı belə bir statistika, məsələn, ölkədə olan turistlərin, məsələn, neçə faizi yerli turistlərdir, turizm obyektlərində olan turistlərdən gedir? Nəsə, belə bir statistika aparmaq olurmu ümumiyyətlə? Nə dərəcədə insanımız bugün öz turizm obyektlərinə üst tutur? Daxili turizm, bəli, aktiv sürətdə davam edir. Hətta onu deyə bilərik ki, pandemiyadan sonra daxili turizm özünü tamamilə bərpa edib, hətta 2019-cu il rəqəmlərini belə ötüb keçib. Daxili turizm hər zaman, yəni pandemiyadan əvvəl də, elə pandemiya vaxtı da, elə indi də ümumilikdə turizm sənayemizin lokomotivi olub, yəni aparıcı qüvvəsi olub. Daxili turizm turizm sənayesini canlandırır, birbaşa yerli turistlər daha çox iştirak edirlər bu sənayenin formalaşmasında. Ona görə də, bəli, daxili turizm tamamilə bərpa olunur və tam sürəti ilə inkişaf etməkdədir. Çox qəribədir. Məsələn, bugün bir çox turizm obyektlərində, bir çox populyar istirahət yerlərində çox nadir hallarda müsait bir yer tapsaq da, belə bir qeyri-sıxlıq müşahidə etsək də, amma insanların dəyişməz giləyi var daxili turizm obyektlərindəki qiymət bahalığı ilə bağlı, xüsusən də xidmət səviyyəsinin belə deyək, zəif olması ilə bağlı çox möhtəşəm tikililər belə deyək, ərsəyə gəlir. Bu yaxınlarda yeni açılmış turizm obyektlərindən birinə yollanan dostlarıma şəxsən soruşdum ki, mən şəkillərə baxıram, heyran olaram, necə gözəl bir turizm obyektidir. İnsan fəxr eləyir ölkəsində belə bir yerlərin olması ilə bağlı. Deyir, həqiqətən də getdiyim dünyanın ən inkişaf etmiş ölkələrindəki 5 ulduzlu otellərdən daha yüksək bir oteldir. Amma xidmətə gəldikdə, yəni, bəzən deyir, baxırsan ki, insanın qarşısına boş qabı elə bir şəkildə qoyurlar ki, insan onun, sanki o belə deyir, puzzle-ın bir əskik hissələrini xatırladır. Bununla bağlı Dövlət Turizm Agentliyi nəsə edirmi, nəsə etmək səlahiyyətindədir ümumiyyətlə? Əslində, bəli, siz iki əsas məqamı vurguladınız. Bir qiymətlərlə bağlı məsələ idi, ikincisi xidmət səviyyəsinin keyfiyyətidir. Qiymətlərlə bağlı onu deyə bilərəm ki, turizm sahəsi
dövlətin birbaşa müdaxilə eləyə biləcəyi, yəni qiymət baxımından tənzimlənməsi, formalaşması, qiymətlərin tətbiqi, tətbiqinin o yerinə yetirilə biləcəyi bir sahə deyil. Yəni digər sahələr var, iqtisadiyyatın digər sahələri var ki, orada qiymət tənzimlənməsi dövlət tərəfindən həyata keçirilə bilər. Ancaq turizm sahəsi bu sahəyə aid olmadığı üçün təəssüf ki, Dövlət Turizm Agentliyi qiymətlərin formalaşmasına birbaşa iştirak etmir və bu səlahiyyətə də malik deyil. Amma bizim əsas məqsədimiz bazarda təkliflərinin sayını çoxaltmaq, yəni sağlam rəqabət mühitini formalaşdırmaqdır ki, turizm sənayesi obyektlərinin sayı çoxalsın, sağlam rəqabət mühiti yaransın və bazar öz-özünü tənzimləsin. Yaxşı, gəlin biraz daha aydınlaşdıraq, daha da sadələşdirək. Çox maraqlıdır ki, Dövlət Turizm Agentliyinin ölkənin turizm obyektləri üzərindəki səlahiyyəti hara qədərdir, öhdəlikləri konkret olaraq nələrdir? Dövlət Turizm Agentliyi Mərkəzi İcra Hakimiyyəti orqanıdır. Yəni bizim əsas funksiyamız, məqsədimiz turizm sahəsindəki dövlət siyasətini formalaşdırmaqdır. Yəni burada normativ hüquq aktlarının hazırlanması və tətbiqinə nəzarət deyə bilərik biz buna. Yəni ümumilikdə hər hansı bir turizm obyektinə nəzarət həyata keçirmək, qiymət tənzimlənməsini iştirak eləmək təəssüf ki, bizim səlahiyyətlərimiz daxilində deyil. Əslində qiymətlərə birbaşa dövlət müdaxiləsi də doğru olmazdı. Çünki bu sahibkarlığa, azad sahibkarlığa bir müdaxilə olardı və süni qiymət tənzimləməsinə gətirib çıxardardı. Hal-hazırda bazar özünü tənzimləyir, belə deyək, təklifə əsasən, tələbə əsasən təkliflər formalaşır. Çox baha aparır. İstehlakçılar bu prosesdə birbaşa iştirak edirlər. Yəni dövlətin burada əsas funksiyası ondan ibarət ola bilər ki, təkliflərin sayı artsın, yəni istehlakçının seçim imkanları artsın, alternativləri artsın və hər segmentə uyğun təkliflər olsun bazarda. Yəni tək 5 ulduzlar deyil, o cümlədən 1 ulduzlu, 2 ulduzlu, 3 ulduzlu otellər də olsun ki, hər büdcəyə və hər segmentə uyğun təkliflər mövcud olsun. Bu təkliflərin sayı artsın. Yəni hər kəs 5 ulduzlu oteldə dincələ bilər və yaxud belə dünya üzrə də biz bunu götürsək belə bir anlayış yoxdur. Biz çalışırıq ki, 3 ulduzlu olsun, 4 ulduzlu olsun, 2 ulduzlu olsun və həmçinin bu ulduz səviyyələrində insanların ödədikləri məbləğ müqabilində xidmət keyfiyyəti olsun. Yəni tək hər şey maddi tərəfi, maliyyə tərəfi deyil. Yəni insanlar bəzən olur ki, yüksək məbləğlər ödəyirlər, bayaq sizin qeyd etdiyiniz məqam, ancaq əvəzində o xidməti görə bilmirlər. Hal-hazırda bizim əsas məqsədlərimizdən biri də bu xidmət keyfiyyətini artırmaqdır və bunun üçün otellərdə ulduzların tətbiqi prosesi başlanılıb, artıq 2 ili davam edir. Yəni otellərə yenidən ulduz dərəcəsinin verilməsi. Bizim hal-hazırda gördüyümüz ulduz dərəcələrinin əksəriyyəti, yəni cəmi ölkəmizdə 37 otel ulduzlaşmadan keçib, yəni real ulduz dərəcəsinə malikdirlər. Digər otellər artıq özlərinə verdikləri ulduz dərəcələridir və yaxud illərlə, illər əvvəl müvafiq qurumdan aldıqları ulduz dərəcələridir ki, artıq o ulduz dərəcələri əlbəttə köhnəlib. Aydındır. Günar xanım, məsələn, deyək ki, belə bir anlayış var, istehlakçı hüquqları, biz haradasa istər bir geyim alarkən və yaxud da ərzaq alarkən hüquqlarımız pozulursa, müraciət eləyəcəyimiz müəyyən bir, deyək ki, instansiyalar var da, orqanlar var. Hansısa bir ölkəmizdəki turizm obyektini istirahət edən bir müştəri narazıdırsa, şikayətçidirsə və yaxud da deyək ki, 5 ulduz oteldə qalır, amma 5 ulduz otelin xidmətlərindən yararlana bilmir. Belə bir halda onu da bir istehlakçıya bənzətsək, onun hüquqlarını kim, harda, necə qoruyur? Yəni, onun narahatlığını, onun o belə deyək, hayqırtısını kim eşidir, kim dinləyir? O hara müraciət etməlidir, nə etməlidir? İstehlakçılar hər hansı bir narazılıqla qarşılaşdıqda, yəni hansısa bir məqamdan narazı olduqda, mütləq sürətdə bunu hüquqi çərçivədə həll eləməyə çalışmalılar. Yəni, ancaq sosial şəbəkədə yazmaqla kifayətlənməsinlər. Buna görə vəkil tutub məhkəməyə mi versin insan? İstehlakçı hüquqları üzrə müvafiq dövlət qurumu var, ora müraciət edə bilərlər, o cümlədə məhkəməyə də bəli müraciət edə bilərlər. Bununla belə bizə bu istiqamətdə şikayətlər daxil olduqda biz həm yönləndiririk, müəyyən məqamda inzibati mexanizmlər çərçivəsində həll eləməyə çalışırıq. Ancaq əsas olaraq istehlakçı hüquqları üzrə müvafiq dövlət qurumu var ki, biz ora müraciət eləməyi, birbaşa müraciət eləməyi tövsiyə edirik və anında reaksiyalar, yəni müraciətlərinə cavabı ala bilərlər. Nikbi notlarda bitirək. Daha qəşəng bir məqam, Qarabağ. Bilirsiniz ki, həm də bizim üçün yeni turizm imkanları açır. Qarabağın turizm imkanları, yeni yaradılacaq turizm mərkəzləri barədə sonda qısaca nə deyə bilərsiniz?
Qarabağın turizm potensialı olduqca genişdir. Biz bu haqda çox danışmışıq. Hal-hazırda Qarabağda real icra olunan Suqovşan Turizm Mərkəzinin yaradılması prosesi gedir. Bu il yəqin ki, yekunlaşacaq və açılışını müşahidə olacaq. Ümumilikdə isə Qarabağda Şuşaya turlar təşkil olunur, bilirsiniz. Yəni, yolumuz Qarabağa az saytı vasitəsilə biz Ağdama, Füzuli və Xocavəndə turlar təşkil eləyirdik. Yəni, dövlət tərəfindən bu turlar təşkil olunurdu. Artıq Şuşada gecələməklə mart ayından etibarən turlar təşkil olunur. Yəni Şuşada da artıq turist kimi özünüzü hiss eləyə bilərik. Bundan əlavə Qarabağda müvafiq infrastruktur işləri davam etdirilir. Bildiyiniz kimi keçən bir neçə ay, 2 ay bundan qabaq deyək, cənab prezidentin fərmanı ilə Tuğda qoruq yaradıldı və Dövlət Turizm Agentliyinin balansına verildi. Əlbəttə bütün bunlar hamısı qürur vericidir. Biz artıq Qarabağın turizm potensialının reallaşmasından danışırıq. Bundan danışmağın özü belə insanı bir başqa xoşbəxt edir. Çox sağ olun, təşəkkür edirik Günar xan. Konfidensial ola bilər, amma konkret olaraq yəni yer deməyə bilərsiniz. Maraqlıdır ki, siz öz istirahətinizi Azərbaycanda eləyəcəksiniz, yoxsa ölkə xaricinə gedəcəksiniz? Azərbaycanda. Uğur olsun, xoş istirahətlər sizə.